Göyçay rayon icra başçısı Mehdi Səlimzadə 250 min manat pulu mənimsəyibmi? Əliyeva Gülnarə, həyat yoldaşım rüşvəti mənim yanımda verdi, deyir. Göyçay rayon Qarayazı kənd sakini, hazırda Şəki Penitensiyar müəssisəsində saxlanılan Əliyev Loğman Kərimoğlu həyat yoldaşı vasitəsilə kanalımıza müraciət edib. Göyçay rayon icra başçısı Mehdi Səlimzadənin törətdiyi cinayətə görə məni şərləyib həbs ediblər. Bu qanunsuzluğa ehtiraz olaraq 17 sentyabr 2021-ci il tarixdən ölüm acılığı aksiyasına başlamışam. Mənə qarşı irəli sürülən ittihamlar tam qanunsuzdur. Loğman Əliyevin adından Media TV-yə ünvanlanan müraciətdə iddia edilir ki, həmin pulları mən yox, icra başçısı Mehdi Səlimzadə mənimsəyib. Mən 2015-ci il tarixində Göyçay rayon Santar Təmizlik İdarəsinin rəisi vəzifəsinə təyin edilmişəm. Mehdi Səlimzadə isə 2016-cı ilin iyun ayında Göyçay rayon icra hakimiyyəti başçısı vəzifəsinə təyin edilib. Mehdi Səlimzadənin tapşırığına əsasən işə əlavə qəbul edilmiş şəxslərin adı işdə getsə də özləri heç vaxt işə gəlməyiblər. Onların əmək haqları isə birbaşa Mehdi Səlimzadəyə çatır. Əgər istintak düzgün aparlarsa bu sübut olunacaq. Çünki çoxlu sayda işçinin bir neçə il işə gəlmədən maaş almasını Göyçay rayon Santar Təmizlik İdarəsinin mühasibi Həmid Həmidov, mühəndisi Fatma Hümbətova bilir və sənədlərə imza ediblər. Həmin şəxslərin işə gəlmələri barədə davamiyyət kitabına imzaları mühəndis Fatma Hümbətova özü edib. Bu cinayətləri birbaşa Mehdi Səlimzadənin sifarişi ilə edilib. Onlar isə hazırda qorxularından susurlar. Ancaq ortada konkret sübutlar var. Mən məhkəmə hazırlıq iclasında qanunsuz həbs olunmağıma etiraz olaraq ölüm aclığı aksiyasına başlayacağımı elan etdim. Bir daha mətbuat vasitəsilə elan edirəm. Cinayət ittihamında qeyd edilən 250 min manat pulu icra başçısı Mehdi Səlimzadə mənimsəyib ki, buna dair konkret və mötəbər sübutlar var. Bugün həbsdə mən yox, Mehdi Səlimzadə olmalıdır. Həmin pulları isə hazırda sürücüsü olan qardaşı oğlu Toğrul Səlimzadə vasitəsilə Mehdi Səlimzadəyə çatdırılıb. Bundan əvvəl isə onun pul yığanı Mehdi Səlimzadənin digər qardaşı oğlu Səməd idi. Aralarında pula görə narazılıq oldu deyə onu uzaqlaşdırdı. Mehdi Səlimzadənin bütün fəaliyyəti ağır cinayətlərlə doludur. Mən mətbuat vasitəsilə Prezident Cənab İlham Əliyevə, Baş Prokuror Cənab Kamran Əliyevə müraciət edərək xahiş edirəm ki, şikayətim obyektiv araşdırılsın. Göyçay rayon Sanitar Təmizlik İdarəsinin keçmiş rəisi Loğman Əliyevin adından ünvanlanan müraciətdə edilən iddiaların həqiqətən də onun tərəfindən olunduğunu dəqiqləşdirmək üçün həyat yoldaşı Əliyeva Gülnarə Məmmədsuyun qızı ilə əlaqə saxladı. Gülnarə xanım bildirdi ki, həqiqətən də müraciət onun vasitəsilə həyat yoldaşı Loğman Əliyev tərəfindən edilib və Mehdi Səlimzadəyə verilən pullara, rüşvətə şahidi də olub. Şikayətçilərin iddialarına görə Media TV adı çəkilən tərəfləri dinləməyə hazırdır. Göyçay rayon icra hakimiyyətinə göndərdiyimiz sorğuya cavab olaraq bildirilir ki, Loğman Əliyev Sanitar Təmizlik İdarəsinə rəhbərlik etdiyi dövrdə ciddi maliyyə və digər pozuntulara yol verdiyinə görə aidiyyatı məsələyə hüquqi qiymət veriləcək. Amma Loğman Əliyevin həyat yoldaşı Gülnarə xanım bunların əksini iddia edir. Əliyeva Gülnarəni dinləyək. Sizin yoldaşınız, səhv eləmirəmsə, Əliyev Loğman Kərimoğlu. Müraciət ünvanlamışsınız. Çox güman ki, yəni bunu türmədən özü ünvanlaya bilməz. İndi bilmirəm, bunu sizə vəkili vasitəsilə necə çatdırır ki, siz bu ünvanı? Bir dənə zəhmət olmasa, onu da deyim ki, səsinizi qeyd edirik. Çünki biz müraciətini yayırıq. Yəni, o nöqtəyi nəzərdən biz bilmək istəyirik ki, sizin bu şikayətini yəni necə əldə eləmişsiniz? Bunu sizə necə çatdırıb ki, siz də bunu mediaya çıxarsınız? Bilirsiniz necə? Mən birinci 11-ci 17-ci günü məhkəməsi idi. Mən onun məhkəməsinin açılışında iştirak eləmişəm. Bəli. İkincisi, onun səhəri günü özü mənə türmədən zəng elədi. Bizi 17-ci günündən də artıq eləmə və yaxud da türmən, başlayın, türmə deyirəm. Məhkəmədə elə zalda hakimlərin, sədrlərin qarşısında da dedi ki, mən bugündən artıq elan edirəm. Çünki düzgün baxmışız. Bilirsiniz, mənim ne dedi? Bir neçə nəfərin, əhmanca, bir neçə nəfərin orada əli var.
göstərir ki, yəni bu pul bunun o qardaşı oğlunun vasitəsilə verilibdir. Bəli, bəli, bəli. Bir faktlar deyil, bəli, da faktlar. Şubuqda, onun şahidi şubuqları mənə faktı. Çünki mənim yoldaşım pulunu həmişə mənlə aparıb veribdir. Hə, sizlə aparıb, kimlərə verir? Bəli, bax, mən sizə deyim. Həmişə getmiş ilk gün çağrayanında internet məktəb var. Qonaq evi internet məktəbinin yanında gecəşir. Bəli. Mən 60-an maşında, mənim yoldaşım aparıbdır. Oradan qapını döyübdür. Mehdi Səlimzadə, sanki Səməd işdən çıxana kimi başdan danışaq. Mehdi Səlimzadə, qardaşı olan Səməd Cəbrayil. Bəli. O işdən çıxana kimi pul Səmədə verilibdir. Sənədin vasitəsilə verilibdir. Qardaşı oğlu, yəni Mehdi Səlimzadənin qardaşı oğluna verilibdir. Bəli. Bəli, bəli. Onun özünü də dindiriblər, o özü də boynuna alıbdır ona. Ha, deyir ki, mənə veriblər pulu. Bu dəqiqə, bəli, bəli, onu bilir. Hazırda Səmədi də tutublar. Tutublar. Ha, Səməd də tutublar. Bəli, bəli, Səməd özü də türmədədir. Mən indi oram. Sonra, Səməd işdən çıxandan sonra bu pulu, Mehdi Səlimzadənin baş mühafizləri Kavraş. Aha. Kamran yığıb, yəni bu siz bax təqribən belə deyək də. Siz neçə səfər ona pul ver, sizin yoldaşınız pul verəndə şahidlik eləmisiniz? Mən çox. Mən sizə hər dəfə də təxminən nə qədər pul verirdi o qardaş oğlu? Saniyəcə, bax sizdə vaxtları ondan 5000 tələb olunmuşdu. Aha, 5. Sizdə vaxtları 5000 var idi. Sonra axır vaxtlar ondan 7500 manat pul istədi. Yəni bunu şafqa kimi, bunu nəyə qarşılıq verirdi onlara? Bunu ona görə verirdi ki, mən yumuşda bir söz deyim. O an məşğulluq yoldan işçilər gəlmişdi. Norman Əliyevin o işçilərin heç birinin xəbəri yoxdur. Sənədləri icra hakimiyyəti özü yollayırdı. Plankəsi tapşırırdı ki, işə götürgünə və onun əmək haqqısı məndə olacaq. Ha, demək kartlarda icra hakimiyyətində olurdu. Bəli, bəli. Buna da işə götürülürdü. Adamı görməyib, tanımayıb, bilmir kimdir. Və burada bir məqam da var. Orası baş mühəndis Fatma Hümbətova sənədlərə qol çəkir bütün işçilərin yerinə. Oranın bu alqırı var. Bunun heç birindən Norman Əliyevə xəbəri yoxdur. Bu işləri idarənin içində Həmid Həmidov Fatma Hümbətova aparır. Yəni qol çəkir, o işçilərin yerinə kim gəldi, kim gəlmədi, nəsə də. O müdürə aid olan bir şeydir elə. Eləmi? Sonra onların sənədləri, qartları gəlir. O aparardı bu xaltı, həm o təmdə verərdi yiyəsinə. Verməyib yiyəsinə, o tərəfdən də başlıq o şey, icra hakimiyyəti tərəfdən də Norman Əliyevə gəlirdi ki, xəbər ki, yəni həmən o kartlardan pulları çıxardırsan, buraya gətirib verirsən mənim özüm. Səməd də söz söhbətləri olub, nəsə Səməd işdən çıxdı. Səməd işdən çıxandan sonra o pul verilibdir bir neçə dəfə. O qaldır kəmrana, ondan sonra başçının köməkçisi Vahidə. Aha. O mənə heç kim öyrətməyib, heç kim bilmir. Bunlar mənim... Yəni siz özünüz bu pul verilməsində iştirak eləmişsiniz. Bəli, bəli. Sonra, sonra Mehdi Səlimzadə Bakı rayonundan bir qardaşı oğlunun özünə şofer gətirdi Toğrul. Aldı ki, o Bakı rayonunda adı hansı otağında da şəkili yayılmışdı qardaş oğlu. Bəli, aşkım, bəli, onun kreslosunda oturmuşdu. Bəli, bəli. Həmin oğlan Bakı şəhərində hansı rayonunda belədiyyə işçisidir. Adı orada gedəcək, gəlir burada əmrinə həmişə oturur gəlir, həm də pul yığır. Bəli, düz tapdınız, otağında kreslosunda oturan oğlan. İndi sizə bir söz deyim, xanım. Bax, sizlə danışıqlarımız zaps olunur, yəni yazılır. Bəli. Və biz bunu ictimailəşdirəcəyik. Bəli. Sizdən çox-çox xahiş edirik. Özünüzü təqdim eləyəsiniz. Siz Əliyev Loğman Kərim oğlunun həyat yoldaşı Əliyevə Gülnarə Məmməd deyin qızı. Sizin yoldaşınız harada işləyib və niyə həbs olunub? Bununla fikrinizi tamamlayın. Mənim yoldaşım Gölçayrağın Sanitar Təmizlik İdarəsinin rəisi olub. Aldadaraq korrupsiya idarəsinə çağırıb orada həbs elədilər mənim gözümün qabağında. Haqsızlıqdır. Çünki niyə? Bilirsiniz niyə? Bəli. İdarədə baş buhalter, mühasib və bir neçə adamlar var. Elə onları niyə cinayətə cəlb eləmirlər? Tək Norman Əliyevi cəlb eləyirlər. Norman Əliyevi niyə cəlb eləyirlər? Norman Əliyevi bir xahişim var. Bəli. Niyə Fatma Hümbətova baş mühəndis olurlar? Fatma Hümbətova və
ve bu kadar həmid olub cinayət işinə cəlb eləmirlər.